Ya Allah, qardaşlar, axşamınız xeyir olsun. Xoş gördük hamını. Qurban bayramımız mübarək olsun. Allah bütün ibadətləri qəbul eləsin. Bu maşını çəkməkdə səbəbimiz odur ki, bunu yaxın bir yerdən, tanınmış bir yerdən alıblar, Bezdetal adı ilə. Bu maşını tam şəkildə göstərmə səbəbimiz odur ki, mütləqdir, maşın alanda mütəxəssisə müraciət eləyəsiniz. Maşını Bezdetal adı ilə satıblar, amma maşında dəyişilən detal çoxdur. Bir-bir onları sizə göstərəcəm. Maşın alanda belə şeylərə nəzarət eləmək lazımdır. Deməli nədir? Qardaşım bax, kapot özünkü deyil. Kapot açılıb. Diqqət elədin, kapot açılıb. Kapotda germetika yoxdur. Bax bu bir. Baba baba germetikası yoxdur. Bu kapot dəyişilib. İkinci. Longeronda, bax tut bura qardaşlar. Bax şpaplyovkanı görürsüz. Bax. Bir damcı bu tərəfə gəl. Bax şpaplyovkanı görürsüz. Longeronda şpaplyovka var. Bax bu bir. Gəl indi bu tərəfə. Sağ-sol krilo dəyişilib. O da nədən dəyişilib? Gəl bura göstərək. Maşın ki sol tərəfdən dəyib. Bax, dəyişilib, özünküdür. Bu da dəyişilib. Kapot da dəyişilib. Gəl bax. Bunu. Bunu çəkmə yenə deyirəm. Çəkmə səbəbimiz odur ki, mütləqdir. Maşın alanda mütəxəssisə müraciət eləyəsiniz. Gəl bura. Bax, zavod germetika yoxdur qardaşlar. Tam şəkildə göstərirəm. Zavod germetika, bax, gördüyünüz kimi yoxdur. Bezdetal adı ilə satıblar ha. Tanınmış maşın salonunda. Gəl bura. Bax, hamısı petlilər, bax, hamısı açıq. Bax, açar yerlərdir. Tam şəkildə göstəririk. Bu yorumu buraxırıq sizin öhdənizə. Gəl bura. Bax, burada da həmçinin. Bax, bu qapı da dəyişilib. Heç bir zavod germetikası yoxdur. Bunu keçdik. Gəl bura. Bagaj hissəyə baxaq. Bagaj hissədə maşın ki soldan dəyib. Gəl bura bir dənə yağmur. Qardaşlar, bax, görsənir ora. Gördünüz? Hətta deyərdim Beskraska adı ilə çəkiblər. Bir dənə buranı çək. Yuxarını bax. Bax, fikir verirsiniz. Yorumlarınızı gözləyəcəyik. Gəl indi bura. O tərəf təmizdir. Buna tut. Bir dənə bura tut. Bax. Gördünüz bunu? Bax, bunu belə eləyirsən, bax. Gördünüz? Gəl bura. Bu tərəf təmizdir. Bax. Bu qapıda, o qapıya fikir verin, bax. Zavod germetikası var, gördünüz? Zavod germetika. Bax, zavod. O birisində yox idi, o biri qapıda. Gəl bura. Bax, bu qapıda da həmçinin. Zavod germetika. Bax, fikir verirsiniz. Maşın satan qardaşlarımızdan ümumi xahiş edirik ki, onlar ki insandır, pul verir, əziyyətlə pul qazanır, sizə davirət eləyir. Baba, baba, yoxdur germetika. Bax, fikir verirsiniz, bax, germetika yoxdur burada, bax. Əziyyətlə pul qazanır, pul verir sizə. Nə olar, imkan olsa, alıb ustalarımıza da buradan səslənirəm. Maşında nə problem var, onun dəqiqliyini deyəsiniz. Bunu da çəkməyimizin yenə deyirəm, səbəbi odur ki, halallıq gözəl bir şeydir. Yorumlara da ki, nə məsləhətdir, onu da özünüz yazarsınız. Ustaya da maşın gedib yoxlanıb ustada, ustalar da, yaxşı ustalarımızın Allah elin qolunu var eləsin. Ustalarımız da deyib ki, maşın bez detaldır. O maşın bez detal deyil. Kapot dəyişilib, krilo dəyişilib, bu krilo dəyişilib, bu iki dənə qapı dəyişilib, bax bu qapı dəyişilib, bax bu arxa krilo dəyişilib. Nə deyim day sizə? Allah sizi var eləsin. İnşallah qismət olsa görüşərik. Mütləqdir maşın alanda bizə yox. Söz bizdən getmir. Mütəxəssisə müraciət eləsiniz. Allah sizi var eləsin. İnşallah qismət olsa görüşərik qardaşlar. Sağ olun. Allah sizi var eləsin.